Bizim təqdimat verəcək qədər sizinlə mən Könül Həsənovayam. Verilişimizin növbəti buraxılışının növbəti qonağı Səlmanlısının ifadəçisi Anar Məmmədov. Hoş gördük. Təşəkkür edirəm dəvətinizə görə, minnətdaram. Çox sağ olun ki, mən verilişə dəvət edəcəm. Təşəkkür edirəm tüm rəhbərliyimizə ki, mən bugün dəvət edəmiş. Çox sağ olun. Biz minnətdarıq. Sağ olun. Anar, biz çox istərdik ki, bizim və bizim tamaşaçılara özünüzü təqdim edəsiniz ki, Anar Məmmədov kimdir? Anar Məmmədov 1986-cı ildə anadan olub, Bakı şəhərində musiqi məktəbini oxumuşam, rəhmətli Alim Əliyevin tələbəsi olmuşam. Hal-hazırda vokal dərsindən də almışam, vokal dərslərindən almışam. İradə müəllimi olub, vokal müəlliməm. Bəs indi hal-hazırda bilir ki, müəllim kimi fəaliyyət göstərirsiniz. Bu sahəyə gəlmək üçün sizə kim kömək edir? Necə olur ki, bu sahəyə gəldiniz, yardımcı kim olur sizə? Bugün mənə dəstək olan ən çox valideynlərim dəstək olub, anam, atam. Bugün mənə dəstək olan Arzu Abbasov olub. Yəni, yenə də yanımda olan prodüserim Zavr sağ olsun. Allah kömək olsun Zavr ki, bugünə qədər mənə dəstək edir yəni, işlərimdə. Çox sağ olun, təşəkkür edirəm ki, Zavr mənim kömək edib. Çox sağ olsun. Bəs başqa sənə dostlarınızdan kimsə kömək etmək üçün və yaxud da ki, yardımcı olmaq üçün yalnız yox. Belə yox. Yox. Və demək olar ki, bu sahədə də özünüzə də rəqib də tanımırsınız, nasıl? Yox, valla rəqib heç kimi görmürəm. Və sizcə sizi özünə rəqib görən var? Məncə də yox. Bu sahədə, yəni müəllim fəaliyyətində uşaqlıqdan oldu, necə oldu qaynaqlandınız, özünüzə bu istedadı necə kəşf etdiniz, bizə də bu maraqlıdır təbii ki. Bu səs bizdə ata tərəfimdən olub, əmimdən olub. Rəhmətli əmim mənim musiqiçi olub, musiqiçi ailəsi olublar. Ondan səs gəlib belə. Başqa kimsədən olub musiqiçilərdən? Yox, əmim tərəfdən. Desin, nəsə ki, ana hansı müğənnələri dinlədiyini gör, müəxtəki ən çox sevdiyini? Ən çox bugünə qədər dinlədiyim Röyə xanımdır, bizim Röyə xanım. Ramaldır gənclərdən. Klassikadan da Flora xanım, Eyüb Yaqubov, estrada müğənnə. Çoxlarını dinləyəm, bunları dinləyəm. Bəs hansı janra istəyirsiniz? Estrada. Acaba estrada. Başqa janralarda özünüzü sınamamışsınız? Yox. İstəyərdiniz sınamaq? İnşallah sınayaraq. Bəs bugünə qədər, yəni nə qədər mahnılarınız, inkişaf, yəni, oxumusunuz? Bugünə qədər Arzu Abbasovadan 2 mahnı oxumuşam. İnşallah da davamı olacaq. Yalnız Arzu Abbasovadan? Ancaq Arzu Abbasovadan. Çünki gözəl mahnılar yazır. Mahnının ürəyə yatır da, yəni aldığım mahnı biləm ki, mənim səsimə uyğundur. Belə. Bugündən sonra da artıq yenə də ona müraciət edəcəksiniz? İnşallah gələcəkdə başqalarına da. Əlbəttə. Yəni ki, sırf bəlkə də ona görə müraciət edirsiniz ki, hal-hazırda yanınızda odur, sizə dəstək. Əlbəttə, düzdür, düzdür, təbii. Bəs başqa dövlət tədbirlərində necəsini olub mu, çıxışlarınız? Əlbəttə olub, Qres Mədəniyyət Mərkəzində olub, çox Şüvələ Mədəniyyət Mərkəzində, Prezident tədbirlərində olmuşam, fəxri fərmanlarım da var, Allahıma şükür ki, yəni ki, dövlətim çoxdur, yəni bayraq bayramında olub, gənclər günündə çox, yəni ən azı çoxdur da belə olsa, belə çoxdur. Sadəcə, çoxdur. Bəli. Biz istəyirik, Anar Məmmədov yaxın günlərdə konsert düşünür? Onu zaman görsədir inşallah. Yəni 5-6 il artıq siz fəaliyyətdəsiniz, yəni vaxtı necə geniş? Bu əlbəttə mənə çox suallar veriblər kanallarda olmuşam lider kanalında. Ən azı buna maliyyə lazımdır. Maliyyə dəstəyi olmadan konsert mümkün deyil. Bəs amma xırda bir tədbirlərdə dəvət olmuşsunuz? Əlbəttə olam. Çəkilişləri dəvət olam. Çox yer çəkilişlərdə olmuşam. Bəs sizin Kastrol səfərləriniz vaxta mən bilən kərək yox, inşallah olar. Əlbəttə. Rayonlarda da bilirəm ki, bir çox tədbirlər. Əlbəttə olmuş. İştirak edirsiniz. Və bu yaxın günlərdə nə deyə bilərsiniz planlarınız haqqında, ümumiyyətlə mahnılar? Bu yaxınlarda inşallah gələcək, görsədəcək. Sən mahnısına, Arzu xanım, Abbasovan mahnısına klip çəkiləcək inşallah. Onu da təqdim edəcəm sizin kanalınızda inşallah. Bəs başqa nə
nəsə bir mahnılar gözlənirmi, yenilik və yaxud da ki, etiqatda olan? Yeniliklər çoxdur. Əslində, əlbəttə çoxdur, yeniliklər çoxdur. İnşallah zaman göstərəcək onu. Yəni ki, zamanla biz bunları görəcəyik. Amma ki, fikrinizdə var ki, siz bunu eləyəcəksiniz. Qalan ki, sabahları bunun üçün mən bunu eləməliyəm, bu planlarım həyata keçməlidir. Yəni, bunlar haqqında təbii ki, nəsə fikirləşirsiniz. Amma ki, onu bildirmək, bildirməyinizi istəyərdim. Əlbəttə, o düzdür, mən sizinlə razıyam. O planlarda var, yəni mahnılar var, kliplər var, yəni inşallah efirlərdə hazırlaşırıq prodüserimlə, Allahın izni ilə. Onu zaman göstərəcək, inşallah. Vallahi heç nə deyə bilməyəcəm bu arədə. İnşallah, bizdəki təbii ki, uğurlar arzu edirik. İşlərinizdən bilmək istədim ki, ən sevdiyiniz, yəni bir mahnı var ki, sizin sən mahnısıdır, çox gözəl. Əlbəttə. İndi biz sizə o ifasında istəyəcəyik sizdən biraz da. Bu sən mahnısın, yəni kiməsə bir həsr olunmu bu, yoxsa niyə məhz sən mahnısın? Çünki bu mahnı mənə həmişə uğur gətirib. Arzu xanım Abbasova çox mənim mahnıları yazıb. Ən azı bunu, çünki bu gözəl mahnıdır, həm ürəyimə yatdı bu mahnı. Arzu xanım Abbasova dedi ki, bu mahnı sənin səsvə uyğundur, bu mahnı oxu yazsan. İnşallah da bu mahnı həmişə mənə uğur gətirib. İnşallah da gətirər. Bəs Arzu xanımla tanışmanız necə? Arzu xanımla biz ailəvi dostuq Arzu xanım Abbasova ilə. Belə olub da, yəni ki, məni tanış eləyən adam olub. Yəni, müğənnilərimizin, tanıdığım bir müğənnini tanış eləyib ki, Arzu xanım Abbasova gənc bəstəkardır, əlbəttə. Yəni ki, sənə dəstək olacaq, sağ olsun. İndiyə nə qədər sənətinizə baş verən, yaxud da ki, hansı bir tədbirdə ən maraqlı hadisəniz necə, nə olubdur, xatırlıyorsunuz? Yəni, ən maraqlı olub ki, siz onu heç vaxt unutmarsınız, həmçə onu xatırlı bir xoş gün kimi. Ən maraqlı çox olub, açıqı. Birini deyəm də, biri olub ki, bir gün çəkiliş vaxtı gec olub tədbirə. Əlbəttə, mənə təşkilatçı danlayıb, danlamağına danlayıb. Bir gün küsüb getmədim mən onun tədbirinə. Bir gün zəng elədi ki, sən məndən nə küsür, niyə inciyirsən də? Açıqı mən deyim ki, sən siz düz eləmirsiniz. Sonra mənə deyir, sən haqsızlıq eləyirsən mənə qarşı, o belə. Çox hadisələr olub, yəni, belə. Yəni, amma yadda qalan. Əlbəttə, ən yadda qalan, əlbəttə. Sizdən küskünlük. Yəni, ümumiyyətlə, hal-hazırda yadda küskün insan kiməsə qarşı deyirsiniz? Əlbəttə. Kim yoxdur, yox, çoxdur kimlə. Yəni, dostlarımın arasında çoxları var, belə. Yəni, dəstək olmadıqları üçün? Yoxsa sırf bəlkə də elələr var ki, yəni bu sənətlərdə siz də görmək istəmir. Bəlkə də dostlar var ki, istəmir, yox, bu sənət sizə yaraşmaz. Sən başqa sənətdə məşğul olmamısan. Yox, olub, elə bil. Dostlarım olub, amma mən kənar gəlmişəm elə insanlardan. Yəni, sırf işlərimlə bağlı. Təbii ki, siz bu sənətdə özünüzü görürsünüz və bilirsiniz ki, özünüzü doğrudur. Ona görə də çox minnətdaram. Və bilmək istəyərdim ki, auditoriya baxışınız, təxmin edə bilərsiniz mi? Auditoriya sayına səbəb bilərsiniz. Auditoriya sayı var da, maşallah var. Çünki mahnıma tələbat var. Yəni, bu yeni mahnıma tələbat çoxdur. Belə. Və siz deyirsiniz ki, klasikada məhz oxuyursunuz. Və sizcə bu tələbat nədən yaranır? Məhz ki, yəni siz bu mahnılarda nəyi bildirmişsiniz ki, artıq buna tələbat olur? Çünki mahnı var, əlbəttə. Çünki mahnı var, insanı yaşadır. Mahnı var ki, əlbəttə, mahnı var ki, bu mahnıya qulaq asırsan, oxumaq, elə bəstəkar var ki, mahnını alırsan, xoşuva gəlir. Sizə bir biz uşaqlıq xatirədən sonra açasınız. Uşaqlıqda çox dəcəl olmuşam, açıqı belə. Həmişə uşaqlıqda çox dəcəl olmuşam. Məktəbdən çox, ən azı, qaçırdı belə olsa. Səbəb nə idi? Səbəb dərslərdən qaçırdım, çünki bizdə belə olurdu ki, ən arada bizdə dərs olurdu, elə vaxt olmurdu.
Bir gün belə hadisə olub ki, uşaqlarla bir gün oturmuşduq. Müəllim gördüm, bizə 2 yazır da, əsəbindən 2 yazır. Dərs də oxumurduq, açıq, biz qaçırdıq. Bir gün uşaqlar dedi ki, gəlin qaçaq, heç kimi satmasın. Belə oldu ki, biz qaçdıq dərsdən. Bir gün direktorumuz gəldi, gördü ki, biz yoxuq. Biz yoxuq, qızlarımızdan soruşu bizi, deyə, haradadır, deyə, gedib. Əlbəttə gedib. Bir gün belə oldu ki, direktor çağırdı bizi öz aqt zalına, dedi ki, niyə qaçmışsınız? Biz də dedi ki, müəllim dərs keçmir. Biz buna belə yalanlar eləyə-eləyə qaçırdıq. Nəmin çox olub. Bir gün bilə-bilə üşəni də qırmışıq məktəbdə. Futbol oynuyorduq uşaqlarla, qırmışdıq. Nəmin çox belə hadisə olub. Bir gün bizim uşaqlar bilməyib, məktəbin arxa tərəfində yanmışdı, indi yolkanı yandırmışdı, yolka ağaclarını. Ondan sonra, əlbəttə ondan sonra da bizi çox danladılar məktəbdə. Ən çox məni danlayırdılar. Çünki dəcəl olmuşam. Çünki dəcəl olmuşam. Mən uşaqlara qoşulurdum məktəblərdən. Məktəbdən çox qaçırdım. Ən azı niyə görə? Gördüm məktəbdə dərs keçmirlər. Boşluqdur. Müəllim, əlbəttə müəllim dərs keçəndə biz qulaq asmırdı. Özümüz söhbət edirdi. Bir gün ki müəllim bizə 2 yazanda açığı evdə də valideynlər danlayırdı ki, yəni niyə 2 alırsan? Ən azı 5 almalıydın, ya 4 almalıydın. Çünki çox danlayırdılar məni. Belə. Bəs əgər indi keçmişə geriyə dönüş olsaydı, yenə bərəkətlər edərdiniz? Qaçardınız mı o məktəbin şəhsinizin? Yox, yox. Çox. Yəni, indi fikirləşəndə peşmançılıq sizin? Əlbəttə peşmançılıq, əlbəttə peşmançılıq. Əlbəttə, indi o dövrün ki, indi uşaqlı belə desək, məktəb ağlası. Bəs ən sevdiyiniz müəllimə kim olub? Sevdiyiniz dərslər olub ki, həmişə ona həvəs göstərmişsiniz? Ən çox ədəbiyyat dərsi. Ədəbiyyat dərsini. Yox, heç vaxt. Bir də idman. Ən xoşladığım belə fənlər onlar olub. Çünki onlarda mənim 4 almışam, 5 almışam, elə vaxt olub 4 də almışam ədəbiyyat dərsindən. Yəni, inşa yazmışam, suallara elə vaxt olub suallarla cavab vermişam, müəllimlərin sözünə baxmışam. Çox gözəl. Bəs musiqini niyə sevməmişsiniz? Musiqi? Çünki musiqi... Müəllimdən artıq o sevgini bəlkə görə bilmədiniz, yoxsa... Çünki biz məktəb illəri elə olub ki, yəni son zənglər olanda biz elə vaxt olur ki, uşaqlar bir-birinin qucaqlarında ağlayır da, yəni məktəbdə belə olur ki, əlbəttə belə üzülürdük. Çünki belə vaxtı olanda, məsələn, elə vaxt olub ki, mən öz məktəbi oxuduğum 250 nömrəli məktəbdə gedib oranı baxmışam, yəni partalara oturduğum yerə və həm də əlbəttə həm də mənə pis təsir eləyib. Belə yenə də olsaydı, məsəl üçün, amma yenə də məktəb illəri adımın yadına heç vaxt çıxmaz. Məktəb illəri bizim adımızın anlamında qalan bir illərdir. İstədim ki, indi başqa bir tərz mövzəyə keçək ki, ümumiyyətlə, musiqi sizin üçün nədir? Musiqi yəni deyiləndə nə anlamışsınız, ona necə xarakteriz edə bilərsiniz? Məncə, musiqi anlamışsınız, musiqi yaşamalısam musiqini. Yaşayıb oxumalısın. Musiqi həyatdır. Yəni ki, kimsə bir, məsələn, musiqini anlaya bilmirsə, yəni, nə demək, ilə bir bəstəkar, ya yazar olsun, əgər bu musiqini anlaya bilmirsə, bu musiqini yaşada bilmirsə, onda o bəstəkar deyil. Məncə, mənim fikrimdir bu. Bəs bunu yaşatmaq üçün sizcə əsas nə lazımdır? Əsas müğənnidən asılıdır. Müğənni əgər bir mahnını oxuyub onu yaşadırsa, əlbəttə mahnı yaşayacaq. Və siz öz mahnılarınızı necə yaşadırsınız? O mahnıları, çünki mən o mahnılara əlbəttə can qoyuram. Yəni sevgini yaşadırsınız. Əlbəttə, düz. Üçün zəkən, bəlkə o sevgini, o həvəsi artıq siz göstərirsiniz, özəlləyirsiniz. Çox gözəl. Mən istəyirəm ki, Anar Məmmədovun mahnının əsas özəlliyi nədən? Çox yaxşı sualdır. Özəlliyi, mahnının özəlliyi. Çünki elə, nətə deyim, elə mahnılar var, təlabat var. Məncə elə mahnılar var ki, təlabat var. Yəni, kütlə qarşısında elə mahnılar təlabat var.
Elə mahnıları var ki, yəni ki, mahnıya nə dediyimi bayaqki sözümüzə qayıdıraq. Elə mahnılar var ki, qulaq asırsan, mahnını dinləyə bilirsən. Tamaşaçı dinləyə bilir, əlbəttə. Elə tamaşaçı var ki, mahnı qulaq asır, sabah o mahnı yaddan çıxır gedir. Yəni ki, belə. Bəs təbliğ etmək üçün əsas nə lazımdır? Təbliğ eləmək üçün... Sözünüzdə bu mahnıları necə təbliğ etmişsiniz? Həm sizdə mahnıqdakı gəncində ifaçılar var ki, siz dinləyir, onlara da bir örnək kimi bir misal göstərərdiniz. Əsas mahnıları... Mahnı oxuyursunuz, artıq bu mahnıda sizin yaracılığınız önəm daşıyır ki, bu mahnı yaracılıq üzərində siz bunu təbliğat edirsiniz ki, mən mahnı oxusam belə daha yaxşı alınar, belə tərzdə yanaşsam daha gözəl alınar. Yəni bunu necə edirsiniz, necə bacarırsınız? Çünki mahnını bacarmaq üçün gərək o mahnını yaşamalısan. Çünki... Yəni bizə də lazım ki, o necə yaşayırsınız? Çünki o mahnıya mən can qoyuram, mahnını ürəkdən oxuyuram. Mahnı var ki, mahnını oxuyursan, insanın xoşu gəlir. Elə mahnı var ki, dinləmək istəmirsən. İfalarınızda xalq mahnıları var? Çox mahnılar oxuyuram. Xalq bəstəkar Tofiq Quliyevlər, Quliyev Rəşid Beybudovdan da çox oxumuşam. Bəs hansı xalqmaqlarının bir kişinin adını bilməyəm? Daşlı Qala, Papuri, Küçələrə Susətmişəm, Bakılı Qız, Bakı Gecələri, çox var belə. Çox gözəl. Bilmək istəyirəm ki, indiki musiqi durumumuz haqqında nə deyə bilər? İndiki bizim musiqimizin vəziyyəti necədir? Valla, belə indiki musiqi durumu deyəndə, Əlbəttə, elə musiqilər var ki, talabat var, yəni qulaq asılmalıdır. Elə musiqi var ki, üzr istəyirəm də, yəni qıraq mahnıdır, yəni ki, bayağı mahnılardır. Yəni mən bəzi bizim dostlarımıza, gənc müğənnilərimizə deyə bilərəm ki, yəni mahnını yaşamaq üçün gərək birinci musiqini bilmək, musiqini dərk eləmək, sonra da mahnını ifa eləmək lazım, məncə. Bilməsə, bir başqa bir yöndən təsəvvür edək ki, siz tamaşaçısınız. Siz bir tamaşaçı olaraq musiqini hansı vəziyyətdə görürsünüz? Yəni, artıq müğənni kimi bir vəziyyətdə. Yəni, hansı tamaşaçı olsaydınız, hansı mahnıları dinləyərdiniz? Mən açığı, əlbəttə, təlabat. Mən tamaşaçı kimi belə olsaydım, mən gözəl bəstəkarlarımız, yəni ki, ölməz bəstəkarlarımız Rəşid Behbudova, Tofiq Quliyevə, Cahangir Cahangirova, indiki müasirlərdən ən azı kütlə toplusuna görə Röya xanıma, bir də gənclərdən Ramala, va belə. Çox sağ olun, biz də sizə çox təşəkkür edirik, sağ olun. Vaxtınızı aydınlar, sizə gəldiniz, verişimizdə iştirak elədiniz. Və əlbəttə ki, indi sizdən bir mahnı da rica edərdik ki, son mahnısı çıxan sən mahnısını ifa edəsiniz. Və əziz tamaşaçılarımız, bizim ilinki qonağımız gənc müğənnə ifaçı Anar Məmmədova idi. Biz də sizinlə sağollaşırıq, növbəti verişimizdə görüşənədək. Bu da hafiz. İnanmaram, hər şey yalan Ürək dönübdü bir taşa Tənhalıqdı səndən qalan Gözlərindən baxan yaşa İnanmaram, hər şey yalan Ürək dönübdü bir taşa Tənhalıqdı səndən qalan Yar gitti o gedən günlər Yenə həsrəti qəlbə sənsizliyə dözüm edəsən Məni dərdlərə salan sən Könlümü məndən alan sən Gözlərimdən
həsrəti qəlbə sən.